Yekə kişisən, hə? Sənin mətibarın yoxdur. Qız əgər məni sevibsə, elə bu vitdə. Hə, bu vitdə də sevəcək axıra kimi. O nə hərəkətdə? Mənim başıma geliz ad vurub. Ay şüşü. Cinsimiz adı cırır. Ay, eşidirsən mi? Gör nə deyirəm. Qulaq asdın amma nə də? Deyim, mən dedim indi qız bəyənməyə gəlsən, birinci görüşdür. Dedim məsələn interesli, maraqlı şeylər eləyək də 2014 muskası olsun. Amma deyən də, cibinə göçməyə mutdur. Bax, cibinə göçməyə gəlmirsən. Çox bax. Cibinə də. Amma cibi də qızın da, deyən də. Getdin cibin yana, başı şeyir deməyə. Susdurursan. Nə bilim, sən çocuq, mən çocuq. Aha. Səndən çocuğum olsun istəyirəm. Ara qırığım da, səndən çocuğum. Sonra of of yanıyorum. Hə. Kömür kimi yanıyorum. Yanırsan da tam da, qıçın yanmırsa. Yanırsan zaddə də, tam başı. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, şöşü. Tapmaca deyim. Misal üçün maraqlı tapmacalar deyə bilərsən ki, deyə bilərsən ki, bəs o hansı dənizdir ki, xəritədə yoxdur. Bax çox maraqlı. Özdən dəniz. Məzələnirsən. Hə, yox, ayaqı deyirəm. Yox, özdən yox. Aydın da bir dənə qız istədim. Məzələnir, hə, mənim. Qulaq al. Hə. Başım, o yan, bu yan, şeylər, seviyorum, yanıyorum, kafam, kurşun, kurşun. Hə. Əmrahın mahnılarını zırıldadırsan. Bağday, qırdın, hey, da. Qıza mahnı oxuyun. Hə, bəs nə? Bunu dedin. Hə. O səninlə gör necə evlənir. Toy, din. Hadi qızlar, biri-biri gəlin. Hadi qızım oyna, salma, salma, sen ne yapıyorsun? Şoşunun toyu mu, düğünü mü? Murat kimdi? Kara Murat. Düş düş danışırı, Kara Murat kimdi? Bir gözlüyündən bir arada mənim də sözümə qulaq asın, mənim də məsləhətlərimə qulaq asın. Şöşü, sən elə belə şeylə o qızın ürəyini ofsunlaya bilmərsən. Heç düğün, özdə, heç düğün, mə? Orada qohumcada demə, ha, Facebook-a tanış olmuşam. Ayrıq, ayrıq. Heç düğün, hə? Facebook pis ki. Baxmadan adı pis çıxıb. Denən ki, filan yerdə tanış olmuşuq, denən tutaq ki da, hansı diskotekada tanış olmuşuq, ya hansı, nə bilim, restoranda tanış olmuşuq, Facebook-da adı çəkmə. Yaxşı, heç düğün. Gör, sən tonadan olacaqla. Kara Murat geliyor! Hə, Kara Murat! Eləş görək bir, otur görək Özdə ki, bura bax Bir çıx oradan, onu qoy qırağa Şöşündə alıb sindirəcəm bunu Bir də ki, bu cəhamatla gedib Frisovqalanıb ingilis dilində danışsan Hələ bir o kənddən gəlib, o Bakıya düşən kimi O gücbala ilə Bakı ləhcəsinə danışan O rayonlular var, nə olur, bir özünə gəl Elə danışsan, deyəndə xarici ölkədə Nə dilində danışmaq? Xarici ölkədə ingilis dilində danışırlar Ay kişi, hər xarici ölkədə yoxdur Bu türklərlə bizim dilimiz paçti eynidir Yaxşı, özünlə şey çıxatma, bir eynidir Bura da xarici sayılır, kişi Gələndə pasportuna pesatdan şapıldatmadılar Nə olsun, bu axırda Azərbaycan sözlərinin axırına Yorum sözünü artırırsan Vsyo da olur türetski sözlər Bir dəqiqə, yorum Deməli, canın yanması yorum Ay, sağ ol Canın yanması yorum Ay, bu şey görmür Bizi bu İstanbulun çöllərinə salınca O canı yanmışdan soruş ki Qardaşım Polad Ələmdar hardadır Biz də gedək, onu tutaq, söhbətimizi eləyək Bizim o təzə qohumla Ağlıma girmir, niyə soruşmuyum Bir soruş görələ hardadır O yetim hardadır Yazıyorum Aha Canın yanmasın Bir dəqiqə, deyəm, bir baxım, görüm sən bu kimdən danışırsan Bunu ya gözəl Bunun knofkasız hardadır Bu knofkasız telefondur, belə-belə ilə Ay Polad Danışdığın budur mu? Hə, dana Sən tupuysan, hə Niyə? Sənə kim dedi ki, bu Poladın başçısıdır? Görmürsən, bütün şəkillər Poladla bir yerdədir Tupuy gedə, görmürsən, altdan yazıb ki, Polad Ələmdar fanatı O deməkdir ki, ölür Poladdan ötürü Onun fanatıdır Deyəm, bir dəqiqə, bunun şəkillərinə baxım elə Hədi, yaxşı da, nə gecdəmə sən də bunu şəkilə Sabah qabağına çay gətirəndə belə deməyəsən bunu şəkilə Hədi, yaxşı görəyə, Bakıdan durub bura basa-basa gəlmişik ki, nədir-nədir Poladla qohum olacaq, gedib Poladla söhbət eləcək Davay, mən çıxdım, getdim başa Ay Şəmi, sən nə danışırsan, bu istəyir Poladın yox, Bülənd Ərsoyun başçısı olsun, mən bunu sevirəm, ha kişi Yəni bundan heç kəs ayıramaz Hədi, yəl, yəl Ay Şöşü, gəl bunların başını buraq, gedək, çıxaq, gedək Şey nə tərdi, öpüyorum, qucaqlıyorum Sənin dodaqlarından Dedin də nə ucaq, ucaq dedin Dodaqlarından sözünü Tudaq, tudaq Tudaq O yerinə unu yazırsan Tutaqlarından yorum Əməlli başlı qəşəng qızıymış Tanışırsan hələ, hə? Bir bura görüm, şöşü. Baxın, bayaq yaxşı baxa bilmədim o şəkillərinə. Görüm hələ.
Görüm elə mənim xalam oğlu. Mənim gələcək həyatım. Kimdən danışır nə? Necə gözəl. Bəh, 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 bəh. Nə gözəl qızdır bu. Şoşu. Hə. Bunun kufalinkdə zadda şəkilləri var. Elə elə belə yox. Yəni bir prosta, yəni bir qohum gözü ilə. Güc deyirsən hə sən hə? Nə olub ki hə? Əşan başın xarab olub sənin. Mənim istədiyim qızdır bu hə. Bu məni başa çevir hə. Bu məni başa vurulub hə. Dəlisən sən hə. Bu nə sözdə deyirsən? Hə, yaxşı, yaxşı, yaxşı narahat. Onda belə elə, şoşu. Prosta məsləhətlərdir də, yəni verirəm bir xaloğlu kimi. Hə. Danış o qızla, denən bir görüş təyin elə, bir yer təyin eləyək. Prosta denən ki, gələndə padruqası ilə də gəlsin, bir də padruqasını da gətirsin də. Siz elə bir obrisi skamyakada oturub mazaqlaşanda, mən də bu obrisi skamyakada oturum, bir semişkadan, marojnadan, bir mən də öz işlərimi görürəm də yavaş-yavaş. Sən başın xarab olub. Nə danışsan ha sən Həşəmi? Dey, nə olub ki? Sən mənim xalam oğlusan, yoxsa nə cüc danışırsan? Nə olub ki? Bunu nə deyirəm ki mən? Deyirəm ağzımda istədiyim qızdır, sən mənə deyirsən gələk mazaxlaşaq. Sən onun belinə led bağlayasan. Hədi, yaxşı gör. Hədi deyirsən köşü. Cücdəm mənim beynimin damarını bu tip körə çöndərmə. Onda belə elə, onda belə elə köşü. Onda gəl mən danışım. Hə. Oteldə zadda qəşəng bir yeyib-içmək təşkil eləyim. Başaçdın? Sənin adına layiq. Onu dəvət eləyək, gəlsin otursun bizlə qəşəng yesin, içsin. İndi gec olar, qalar oteldə, bizlə bir yerdə. Qalar, yatar, səhər də durub yola salarıq da onu da. Bir də soruş gör, bu hansı araqdan içir? Mən gedim uca həll edeyim, nə məsəl yanımda? Sən məni qalamsın. Gəl, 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 gəl. Mənim qızımdan belə zavallı. Bəh, bəh, şöşü in love. Nə oldu sənə, nə oldu böylə? Nə oldu sənə, nə oldu böylə? Nerede eski taş fırın erkeği? Bir anda oldun light erkeği. Eşdirsən mi? Bu məsləhəti indi mən biri var ki, mən səndən böyüyəm, sənin də xalan oğluyam. Bir də var ki, bir ağsaqqal məsləhəti, ağsaqqal xeyr duası mütləq lazımdır. Mən istəyirəm ki, burdan bir ağsaqqalla canlı bir bizim ağsaqqal. Hə, bir dəqiqə. Aha. Hə, onun məsləhəti. Alo! Oy! Ağsaqqal salam. Hə, nə tərsən ay ağsaqqal? Gəldik Skype-da da səni tapdıq. Nə var, nə yox ağsaqqal? Sən əvvəl danışırsan, sonra səsin gəlir, sonra ağzın tərpanır. Bilmirəm nə deyəcək. Bu skip edir, bu skip edir, belə olur. Belə olur da, ay ağsaqqal. Eşdirsən mi? Qısa eləyəcəm, pul yazır. Gör nə deyirəm. Bizim bu şöşü eşqə düşür. İndi mənə qulaq asmır. Nə qədər deyirəm, ay şöşü, lazımdır. Ay, o qız məsləhətdir, deyər yox, öz bildiyimi eləyəcəm. Bir dənə qız tutub qəşəng. Ona, yəni, qızla tanış olublar. Nə olacaq? Nə qız olacaq ona gələn? Ağsaqqal, səndən ağsaqqal məsləhət istəyir. Ya, istədiyim qızdır, fikrim ciddidir. Yox. İstəyirəm ki, ağsaqqal, sən də bir böyük kimi, bir ağsaqqal kimi bir xeyr duanı ver. Çox sağ ol ki, ağsaqqal məsləhətinə müraciət edirsən. Mən sənə bir böyük kimi məsləhətlər verəcəm. Sən ehtiyatlı ol. Bu qız məsələsi elə məsələdir ki, biraz çətin məsələdir. Bu dəqiqə 1040 xəstəliklər var. İkincisi, girirsən onun telefonunu spisokuna, bütün qızlara zəng edirsən. Bəlkə oğlandır qız adı ilə yazıb. Da indi gecələr mesajlaşıb eləyir. Bilsən biz belə qızarmasan, amma yenə də. Bir də ən əsası ağsaqqal məsləhəti, böyük məsləhəti. Qızı görsən ki, sənə vermirlər, elə bir hərəkət elə ki, bu şey qızın məcbur qalır sənə vermişlər. Bildin, yəni... Orası da var. Bir də yaxşı yadmaçdı. Eşdirsən məni. Bax, görsən ki, indi nəsildə, qızın nəslində dul qızdan, xalasınızdan, bebisindən nənə yox, xaladan, bibidən kimsə olsa ağsaqqalı da yadından çıxar. Ağsaqqal, sən zəng elədi ağsaqqal məsləhəti, ağa. Gicdirsən, söndürə onu, söndürə onu. Sən məndən belə danışma, ha? Hədi, yaxşıdan zarafat edirik. Sən mənim xalam oğlunsan, mazgimi xarab eləmə. Nə olub, hə, bir dənə qızına görə İndi xalan oğlunu öldürmək istəyirsən, hə? Konkret, sən üçün çaşırsan, Şəmi. Hədi, yaxşı görək, hə? Nə deməkdir, deyirsən, sigaret çəkək, araq çək, nə bilim, neyiniyək. Mən istədiyim qızdan belə danışma. Hədi, zarafat da edirəm, ay çoxuşu, hə? Az zarafat eləmişəm səndən. Elə zarafat olur, hə? Nə be, iki gündür internetdə üzünü görmədiyim, danışdığım bir qıza görə xalan oğlunun üzünə durursan, hə? Sən mənim istədiyim qız barədə xeyir ol, belə danışsan, hə? Gedə, gedə, get burdan. Gedərəm də o yana da gedərəm, Gedə, bu əməlli başlıq. Mənim xalam oğlu. Bu nə sifat də, özündən xəbərin var, nə günə düşmüşsən, hə sən, hə? Sən özün nə günə düşmüşsən, hə? Gedə. Sevirəm, qızı istəyirəm, konkret alacam. Hə, baxışa biri sənin var. Ekti-bekti bilmirəm, mən səni dindirmirəm. Cəhənnəm ol, xalanımız da başına dəyirsən. Buna bax, elə bir... Kilsən başına, bu boyda gedənin elədiyi hərəkətlərə bax, bu boyda gedənin danışdığı sözlərə bax, püh, əsən sifətlə, hə?